Bəzi aylarda görsən qaz gəlirləri, neft gəlirlərini keçirdi. Dövlətin belə deyək, gəlirlər tədqiq balansında xarici ticarətin strukturunda ixrac gəlirində qaz nefti keçirdi. İndi də ötən ilki statistikaya baxanda görürük ki, düzdür 2 milyarddan çox azdır, amma ikinci ən böyük ixrac resursumuz qazdır. Azərbaycan Avropaya bu günlərdə statistikanı qeyd elədilər. Artıq 50 milyard kubmetr proses başlayandan qaz satıb və təbii ki, bu Gürcüstan və Türkiyə çıxmaq şərti ilə var. Gürcüstan və Türkiyə daha çox bu rəqəmləri cəmləsə daha çox olar. 22-23 milyard kubmetrlik qaz satırıq. Mən təxminən belə deyək, Avropanın illik qaz ehtiyacının 4-5%-ni təşkil edir. Yəni Azərbaycan bunu artırmağa da hazırdır. Yəni biz 2022-ci ildə Avropa Komissiyasının rəhbəri Ursula von der Leyen burada olanda da biz PAN-Enerji tərəfdaşlığı bizə elan elədilər həmin dövrlərdə Avropanın. Üstəgəl də memorandum imzaladıq ki, Cənub Qaz dəhlizinin genişləndirilməsi ilə bağlı, amma Avropanın belə deyək də özünün günahı səbəbindən, daha doğrusu orada xüsusən də həmin dövrlərdə indi özündə də bu yaşıl hərəkat ön plandadır. Çaşqınlıq yaratdı. Yəni maliyyələşdirmə ilə əlaqədar problem var ki, bu proyektin genişləndirilməsi, maliyyələşdirilməsi və uzun müddətli alış kontraktlarının bağlanması ilə bağlı həll olunması məsələ var. Bu məsələlər həll olunsa Azərbaycan Avropaya qaz ixracını 2 dəfəyə qədər artırmağı da həm planlaşdırır, həm də kapasitəsi də var.